Fısın ikinci yığımına başlanılıb. Sahələrdəki məhsuldarlıq da təsərrüfatçıları qane edir. Fermerlər polietilen örtük altında becərdikləri qarpızın ilk yığımını may ayında aparıblar və birinci dərimdə nisbətən az məhsul əldə edən bostançılar ikinci yığıma bir neçə gün öncə başlayıb. Fermerlər havaların dəyişkən keçməsinin açıq sahələrdə becərilən qarpız sağlarına müəyyən qədər təsir etdiyini bildirsələr də məhsuldarlıqdan razılıq edirlər. Vitaminlərlə zəngin olan bu gilə meyvənin gübrəsiz və dərmansız yetişdirildiyi halda insanlarda ürək, ağciyər və böyrək xəstəliklərinin müalicəsinə müsbət təsir etdiyi bəllidir və Türkiyədən gətirilən qarpız toxumlarının daha məhsuldar olduğunu söyləyən təsərrüfatçılar may ayında açıq sahələrdə əkilən bu bitkinin hazırki məhsuldarlığının hektara 30-40 sentiner təşkil etdiyini deyirlər. Sabirabadda cari ilin məhsulu üçün 3303 hektar sahədə qarpız əkilib. Bostanlardan toplanan qarpız daxili bazarlarla yanaşı xarici ölkələrə də tədarük edilir. Təzə olmadan əslində bu saparağa qurub. Baxmaq lazımdır. Yəni, təzə köhnəliyi ondan ayırmaqlar. Sonra kəsəndə, yəni kəsir, qarpızı kəssün. Kəsən içində ola bilər, yəni əgər ax, şot, belə qəlin, belə damarlar varsa, yəni damar deyək də, belə ax zolaqlar varsa, yəni o da qorxulu ola bilər, yəni ola gübrəsi çoxdur. Qarpızı kəssün, çox saxlamaq olmaz. Saxlamaq olmaz ona görə ki, ona zəhərlənmə verə bilər. Səhər-səhər tezlərindən qarpızdan yesün, Ac qarına laf, ən çox xeyri var. Əkin, deməli, iki mərhələdən ibarət olur, suvarılıb, məhsul sahələrdə bu oldu. Məhsuldarlıq, deməli, 30-40 sentiner məhsul götürürük.